Salam, Real İntervy efirdədir. Studiyada mənəm Namidə Bingöl. İyunun 15-də keçirilən sayca 6-cı Brüssel görüşü başa çatdı. Avropa İttifaqı Şurasının prezidenti Şarl Meşelin ev sahibliyi etdiyi görüşdə müzakirələr səmimi formatda keçdi. Demək olar ki, gündəliyi də olan bütün məsələlər müzakirə edildi. Real İntervydə bu barədə danışacağıq. Qonağım Millət vəkili Cəvanşir Fəziyevdir. Cəvanşir müəllim, xoş gördük sizi. Başlayalım. Və qeyd etdiyim kimi e Səcə 6-cı görüş olan Brüssel formatı e, digər e, görüşlər kimi məhsuldar keçdi. Əvvəlcə istəyərdik ki, bu görüşü şərh edəsiniz. Necə qiymətləndirirsiniz? Ümumiyyətlə e, görüşü hər halda siz də izlədiniz. Yəni bununla bağlı, e, yekunlarla bağlı fikirlərinizi eşitmək istəyərdik. Bəli, Səcə 6-cı Brüssel görüşü e, başa çatdı və Avropa İttifaq Şurasının prezidenti Şarul Mişel e, öz bəyanatında görüşün bəzi detallarını açıqladı. Şübhəsiz ki, görüşdə müzakirə olunmuş məsələlərin bütün detallarına qədər e, açıqlanması mümkün deyil, amma ən azından e, prezident Şarl Əlmişelin verdiyi açıqlamalar görüşün hansı mühiddə keçdiyinə xəbər verir və biz belə qənaətə gəlirik ki, görüş kifayət qədər konstruktiv və pozitiv bir e, əhval-ruhiyədə keçib və əsası isə odur ki, Azərbaycanın mövqeyi dəstəklənib və bu özünü nə də göstərir. E, məsələn, Avropa Şurası prezidentinin açıqlamasında qeyd olundu ki, e, iki ölkə arasında münasibətlərin normallaşdırılması üzrə nəzərdə tutulmuş layihələrin, görülməli işlərin hamısı haqqında hər iki tərəfdən tam razılıq mövcuddur. Bu nədan ibarətdir? Yəni ə e, naqlət kommunikasiyolarının açılması, xüsusilə dəmir yolu nəqliyyatının açılması və biz başa düşürük ki, söhbət dəmir yolu nəqliyyatından gedəndə e, məhz zəngəzur dəhlizi nəzərdə tutulur. Daha sonra, eee, delimitasiya və demarkasiya işləri üzrə komissiyaların e, işlərini davam etdirməsi haqqında, eee, razılığa gəlinibdi və ən əsas məsələ növbəti dəfə Azərbaycan və Ermənistan rəhbərləri qarşılıqlı şəkildə hər iki ölkənin ərazi bütövlüyünü dəstəklədiklərini bəyan ediblər. Əlbəttə, hələlik aydın olmayan bəzi məsələlər də qalır. Məsələn, ə, Azərbaycan arasında Erməni əsərlərinin hələ də qalması. Bu barədə Təbii ki, Şal Mişel də buna toxundu və hər iki tərəfdən ə, onların belə deyək, saxlananların azad olunmasını ortaq. Hə, yox, o, deyilir. o, o saxlananların azad olunması bir başqa məsələdir. O Məsələn, bizim tərəfdən iki əscarın bu yaxınlıqlarda yolu azaraq Ermənistan ərazisinə keçməsi və eləcə də digər iki erməni əscarın bizim tərəfimizdə saxlanması, onların qarşılıqlı şəkildə dəyişdirilməsi də, ə, azad olunması da razılaşdırılıb, amma mən dediyim biraz fərqli məsələdir. Məsələn, Qarabağ ərazisində Ermənistan vətəndaşları hələ də xidmət edirlər hərbiçi kimi, dırnaq arası hərbiçi kimi və bu məsələ barədə Şarl Müshelin açıqlamasında biz heç nə görmədik. Görünür ki, heç şübhə yoxdur ki, bu məsələdə müzakirə olunub, amma e, görünür ki, hələlik bu barədə ən azı açıqlama vermək məsləhət bilinmiyib. E, çünki biz bilirik ki, Azərbaycan tərəfi e, Ermənistan əskirlərinin Azərbaycan ərazisindən çıxarılmasını tələb edir, çünki bu 10 noyabr 2020-ci il tarıxlı bəyanamədə hələ nəzərdə tutulmuşdu ki sülhərəmli qüvvələrin yerləşməsi ilə parallel şəkildə onlar da razını tərk etməli idi. Amma bilirik ki, orada hələ də Ermən əskirləri qalmaqdadır. Onlar qondarma qurumla müqavilə bağlayaraq güya ki, onların əskarıdırlar, hərbi xidmətə varırlar. Və bu məsələ də əminəm ki, gecsiz həllini tapacaq, çünki Elə bu yaxında olan təxribatlar zəmarı, məsələn, öldürülmüş 5 Ermən əscerindən ikisi Ermənistan vətəndaşı olduğu aydın oldu, çünki onların cəsədi Ermənistan'a aparılmalı oldu və bütün bunlar onu göstərir ki, Ermənistan hələ də öz hərbiçilərini Azərbaycanın Qarabağ bölgəsində o qondarma rejiminin nəzarət elədiyi ərazidə saxlamaqdadır. Amma qalan bütün digər məsələlər üzrə açıqlamalar oldu və bu açıqlamalar onu göstərir ki, həm Ermənistan siyasi rəhbərliyi, həm Azərbaycan prezidenti e, məsələlərin çoxunda, əksəriyyətində yekdil fikrə gəliblər. Əslində no, Bu da təbii ki, müsbət aldı. Əlbəttə müsbət aldı. Mən e, belə düşünürəm ki, nə qədər iki tərəfli görüşlərin sayı çox olsa, o qədər ə e, məsələlər daha tez çözüləcək. Amma və... canım məən o məsələyə toxunmaq istəyirəm. Siz iki tərəfli görüşlər dediniz. Təbii ki, biz artıq qeyd elədik ki, birsel formatında 6-cı görüşdür. 3 tərəfli formatda keçirilir görüşlər. Və sizcə iki tərəfli formatda görüşlər keçirilərsə hansı nəticələr əldə oluna bilər? indiki üç tərəfli format dediyimiz Avropa İttifaqı Şurasının prezidentinin vasitəçiliyi ilə Azərbaycan və Ermənistan rəhbərləri arasındakı görüş optimal ən optimal formatdır əslində. Çünki bütün bu altı görüşün xronologiyasına diqqət yetirsək, nə vaxt ki bu görüşlərdə məs 3 tərəf iştirak edib, bu görüşlər adətən müsbət tonda yekunlaşır. Amma Xatırlayırsınız, bir dəfə Fransa prezidenti həmin görüşlərə qoşuldu və orada ümumiyyətlə o zamana qədər gündəlikdə olmayan məsələlər ortaya çıxdı və yenə də Ermənistanı diqqəti əsas məsələlərdən yayınaraq Yenə də Ermənistanı o istiqamətdə Fransa yönləndirdi ki, sülh danışıqları uzansın və ya sülh müqaviləsi imzalanmasın. Ona görə də mən fikirləşirəm ki, üç tərəfli formatda indiki kimi və ya birbaşa hətta heç bir vasitəçisiz Azərbaycan və Ermənistan siyasi rəhbərliyi arasında görüşlər keçirilərsə bu məsələlər sulm müqaviləsinin imzalanması, bütün məsələlər üzrə ümumi razılığa gəlinməsi daha tez baş tuta bilər. Və indi belə görünür ki baş verən hadisələr də məhz o istiqamətdə inkişaf edir ə və bu görüşdən sonra Şarılmışil bəyan etdi ki, tezliklə yeni bir görüşündə keçirilməsi nəzərdə tutulur. Hətta bu səfələməsi beş tərəfli görüşündə belə də Bəli, ola bilər verir. beş tərəfli, üç tərəfli, dörd tərəfli bu artıq ə, müəyyən çalarlar bu danışıqların gedişinə əlavə etsə də, amma ümumi istiqamətdən tərəfləri yayındırmaq indən sonra daha çətin olacaq. Çünki əsas məsələlər üzrə Zəngəzur dəhlizinin açılması, sərhədlərin delimitasiyası, Azərbaycanın ərazi bütövlüyünün tanınması, Qarabağ ərazisinin Azərbaycanın ayrılmaz hissəsi olduğunun 86.600 kvadrat kilometr ərazidə bütövlükdə Azərbaycanın suverenliyinin tanınması artıq onu göstərir ki, Ermənistan e, beynəlxalq hüquqla və Azərbaycanın tələbləri ilə razılaşıb və artıq Ermənistan qeyri-konstruktiv bir iddia irəli sürmək iqtidarında deyil. E, Və Elə sübətdirəm ki, Ermənistan bu mövqeyini təsdiq etdikdən sonra qalan məsələlərin həlli texniki məsələdir. Məsələn, dəmir yolun çəkilməsi Azərbaycan arasında bu sürətlə gedir. Ermənistan arasında isə hələ başlamayıblar bu prosesə. Orda başqa problem var. Bu dəmir yolunun ümumiyyətlə Zəngəzur dəhlizinin kimin nəzarətində olması məsələsi var. Və bu isə artıq bizim məsələ deyil, bu Ermənistanla Rusiya arasındakı məsələdir. Çünki Rusiya Həmin dəhlizə özünün qüvvələrinin nəzarət etməsini istəyir. Amma Ermənistanda ki, indiki siyasi vəziyyət onu tələb edir ki, Ermənistan hökuməti mümkün qədər belə bir qarşılıqlı münasibətlərdən yayınsın və özləri nəzarət etsinlər həmin yola. Ona görə burda Ermənistanla Rusiyanın hansı şəkildə razılaşıb razılaşmayacaqları müəyyən gedər təsir edəcək bu yolun açılmasına. Amma bütövlükdə belə görünür ki, Ermənistan özü də həmin yolun açılmasından maraqlıdır. Rusiyada birbaşa marağı var həmin yolun açılmasında, amma Rusiyanın bir marağı daha artıqdı ki, həm də istəyir ki, özünü nəzarətləsin. Ermənistan yox, məs Rusiyan nəzarət etəsin. Yəni burada müəyyən maraqlar da var. Cəvanlı müəllim, siz əslində çox belə deyək, maraqlı məqamlara toxundunuz və Şarl Mişel də orada qeyd etmişdi ki, dəmir yolu tikintisinə dərhal başlanmalıdır. Avropa İttifaqı maliyyə tövəsi verməyə hazır olacaq. Azad, Bu görüşdə də, yəni 6-cı, sadəcə 6-cı olan Brüssel görüşündə də Av Avro İttifaqının ə, sülhə gedən yola ə, nə dərəcədə maraq göstərməsi də diqqət çəkdi və burada müsbət biz ə, məqamlar da görə bilərik. Sizcə Avropa İttifaqının Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin ə, imzalanmasına bağlı göstərdiyi ə, bu çabalar, bu dəstək ə, kənar qüvvələri nə dərəcədə onlara necə təsir göstərir? göstərir. Yəni onların ə, belə deyək qısqancılıq krizinə girməsi bir qədər ıı, bir qədər də genişlənəcəyini biz bunu belə proqnoz edə bilərikmi? Əlbəttə o da var, amma ilk növbədə onu qeyd etmək lazımdır ki, prezident Şarl Əlmişelin şəxsində Avropa İttifaqının bu iki ölkə arasında münasibətlərin normallaşdırılması da maraqlı olduğunu görürük. Ee, Avropa İttifaq Şurasının prezidenti elə ilk görüşdən etibarən bəyan etmişdi ki, tərəflər arasında Ümumi razılığa gəlinərsə, hər iki tərəfə texniki yardım göstərilməsin. Avropa İttifaqı da özlərinə müəyyən öhtəliklər gətirə bilər. Və bütün bu altı görüşün yenə də tarixinə öz nazar saldıqda görürük ki, ə, Şarl Müshelin vasitəçiliyi ilə keçirilən görüşlərdə bir qayda olaraq ə, Avropa Birliyi tərəflərin mövqeyini bir-birinə yaxınlaşdırmağa çalışıb. Amma bununla bərabər İki ölkə arasında münasibətlərin normallaşdırılmasında maraqlı olmayan tərəfləri də biz görürük. Bunlardan biri Fransadadır, biri Rusiyadır. Ümmatla Avropa İttifaqına aidiyatı olmayan, Rusiyanın Cənubi Qafqaza yaxın, amma Fransa Cənubi Qafqazdan nə qədər uzaq və yenə də onların Cənubi Qafqazda maraqları toqquşur. Bu məsələdə də var. Rusiyanın maraqlarını başa düşmək asandır, çünki Ermənistanın ə əslində infrastrukturunun böyük əksəriyyəti Rusiyanın mülkiyyətidir və ona görə də hamiya aid bir məsələdir ki, Rusiyanın orada hərbi hissələri var və Rusiya ə, Ermənistanı özünün ərazisi demək olar ki, hesab edir və ə, özü idarə eləmək istəyir Ermənistanı. Və Ermənistanda Ermənistanda möhkəmlənməklə zamanında bütün bütövlükdə bölgəyə öz təsirini aldan buraxmaq istəmir bunu yəni geosiyasetika baxımından anlayırıq. Amma Fransa'nın müdaxiləsi bu artıq başqa bir şəkildə yeni bir qüvvə olaraq bölgəyə müdaxilə etmək cəhdidir. Yəni Fransa heç vaxt Cənubi Qafqazda söz sahibi olmayıb. Hansısa bir nüfuz sahibi də olmayıb. Və e, hal-hazırda Rusiyanın zəiflədiyini görən Fransa çalışır ki, Cənubi Qafqazda öz mövqelərini müəyyənləşdirirsən və möhkəmləndirirsən və Cənubi Qafqazda Fransanın nüfuz etməsinə, müdaxilə etməsinə qəbul edəcək, yol verə biləcək yeganə dövlət Ermənistan'dır. Çünki nə Azərbaycan, nə Gürcüstan kənar güclərin Cənubi Qafqaza müdaxilə etməsinə razı deyil. Ona görə də Fransa Ermənistanı sözdə dəstəkləyir, amma əslində onun məqsədi Cənubi Qafqazda özünə bir mərkəz güc mərkəzi yaratmaqdır və bu mənada Fransa Ermənistanı özünün gələcək vasalı kimi görür. Necə ki indiyə kimi Ermənistan Rusiyanın vasalı olub və Rusiya hal-hazırda e, məlum səbəblərdən çox ağır vəziyyətdədir və Fransa bu vəziyyətdən istifadə edərək Ermənistanı öz təsiri altına keçirməyə çalışır. Ona görə də Fransa istəmir ki, Azərbaycanla Ermənistan arasında olan bugünkü vəziyyət tez bir zamanda həll olunsun və münasibətlər normallaşsın. O istəci Fransa dövlət olaraq özü də bu problemlərdə bu problemlərin həllində iştirak etsin və öz mövqeyini ortaya qoysun və hər iki tərəf e, Fransa'nın burda güya aparıcı rolunu qəbul etsin. Amma əlbəttə aydın məsələdir ki, ki, Azərbaycan heç bir xarici hə? gücün, o cümlədən də Fransa'nın Cənab Qafqaz bölgəsinə müdaxilə etməsinə heç vaxt imkan verməyəcək. Mən sizə təşəkkür edirəm Cəvanşin müəllim və təbii ki, bizim hədəfimiz də, belə deyək, məqsədimiz də ə, sülhə gedən ə, yolda ə, uğura imza atmaqdır. Yəni sülhün əldə olunması təbii ki, ə, region üçün də müsbət nəticələnəcək. Şüphəsiz. Təşəkkür edirəm sizə. Belə xatırladım ki, Realin televiziyada qonağı Millət vəkili Cavanşir Feyziyev idi. Biz Cavanşir müəllimlə Brüssel görüşünün yekunları barədə danışdıq. Yenidən görüşmək ümidi ilə hələlik.